Ey, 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 yaxşı eşit. Yıxmışam dəstəmə, arxama qırmışam, hər şeyi olmuram, maskada quk İşləyir beyni və 5.45 kimi qəlpələr yaxşıdır bastara bu Texaslı gangsta, güclüdür Bayer, nasladı London, rasta baku Qəpiyə can atmışıq oyuna ki hamısın götürək, qalmadı qasada pul Ey ey ey, direk ardardadır gündə biri, başı yerində yüzdənin mində biri Kəllə qopardana bir kəlmə təbrik, amma kəllə kəllə edə king epidi Necə, çox uçurur öpün bətnində, şarikat alına mövzuya çəkdirlər, ora yazmağa vəz Nəsə bizim qrupu yazdın dördü sirmi şəklində Qorxaq, hazır ola girməmisən Birinə yaxşı kazinoda, birinə pisəm İllərdə hasıl və türü olmağa çalış Təəssüb puzzle ola bilməmisən Nə uzadana da yoxdan verəli Beynində sol tərəf oxdan genəli Xoddanmaq kimi çoxdan elədim Demə axmaq, belə bax, belə bostan belədi Sənə biri vel, biri fel, biri fen Biri lentivi get dedi, kəstiri getdi ki Ala bunu batlı istəmirəm Deməsələ kəllə, kəllə edə var zapret bülə Pasların utancısa rapte qədmi mənbəy və padladı deyirlər Necə belə alçalmışdın, 10-15 adam da əl çalmışdı hə? Gidivi qaytarmışdım, bir saat tibuya yalvarmışdım efekti ver, görüm yüzündür rapte sən ortada respekt tapmamısan Son bir neçə ildir bildirməliydim indi səlicə Üçə tək sayma eşdirsən, düzə bağlanmasan deşdirsən Neşdirsən, küçədən yazırsan amma ki yeri gələndə küçədə heç kimsən Prastoy möhlətlər mənə vermə Vasmoy hörmətlər 11 il məktəb dalınca davadalaş necə söhbətlər Yəni məni tanıyan tanıyır dəngə gətirmə ki məndə keçim sənə Ona görə diqqəti saxla ki gecə ilə məhlədə dörd yerə bölünərsən Məqsəd bildin nə deməkdir məqsəd Bəsdən mənə vermədi məsəd Düzgünləri bir də düzgün bir effekt Özündə öz və kifətə baya respekt Ey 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 Biz çox böyüdük amma sən çox böyük səhvlər elədin Və sözlərlə nə işin eləyə bilmirsən mən Голодный зов, хам тебе пари, вам не подрывай, реквейк, мэр, так, тысячи, хам, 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 хам,